Böyle bir sual var. Yani bazı kardeşlere deyende ki, işlemek lazımdır. Deyirler ki, yani işlemesem de ola, Allah'a tevekkül etsem, Allah Azze ve Celle mənim ruzumu olsa da verecek. Yani buna həmin kardeşlere yani, ne nesi? Kardeşim, biz deyirik ki, bu fikir, çox təəssüflər olsun ki, bəzi müsəlmanlarda var, qardaş düz deyir, belə eləyirlər yani. Deyəndə gedişdə, deyir ki, mən Allaha təvəkkül edirəm, gələcək, rozi onun əlindədir. Deyirsən, bəs səbəb işləmək lazımdır. Deyirsən, təvəkkül zəifdir. Təmizə çıxardır bir növ özünü. Biz deyirik ki, bu fikir kökündən batildir. Bu fikir batildir. Ümumiyyətlə, biz baxanda Qurana görürük ki, təvəkkül mətlubdur. Mətlubdur, yəni əmr edilib. Lazımdır, sən Allaha təvəkkül edəsən. Fətəvəkkəl aləllah. Allah da Quranda əmr edir, Allaha təvəkkül et. Həmçinin biz baxanda görürük ki, təvəkkülü olmayan müsəlman ola bilmir. Bununla da razılaşırıq. Təvəkkül lazımdır. Təvəkkül olmasa insanın qəlbində qəlbi əməllər var. Əməllərdən biri təvəkküldür. Təvəkkül olmasa insan müsəlman ola bilmir. Fəaleyhi təvəkkəlu inkuntum muslimin. Əgər müsəlmansızsa ona təvəkkül edin. Deməli, təvəkkül etməyən müsəlman ola bilmir. Həmçinin biz baxanda görürük ki, Allah təvəkkül edənləri sevir. İnna Allaha yuhibbu al-mutawakkilin. Allah mütevakkilləri, təvəkkül edənləri sevir. Bunlar öz yerində, bunu başa düşdük. Bunlar bildik. Lakin təvəkkül mövzusu çox dəqiq mövzudur. Allaha təvəkkül etmək. Alimlər deyirlər ki, bir insanın Allaha olan təvəkkülü iki şeylə düzəlir. İkisindən biri olmasa, sən təvəkkül edən deyilsən Allaha. 100 dəfə də denən, mən təvəkkül edənəm, mən təvəkkül edənəm, mən bu, mən bu, boş şeydir. Əgər iki şey yoxdursa, təvəkkül, Ramin, iki şeylə bina edilir, qurulur. Sənin təvəkkülün iki şeylə qurulur. Birincisi, insanın qəlbinin eytimadıdır. Eytimad etmək Allaha, bu qəlbdədir. İkincisi, səbəblərdən götürməkdir. Bu da zahirdədir. Birincisi qəlbdə, ikincisi zahirdədir. Bu ikisindən biri olmasa, sən təvəkkül etməmişsən Allaha. Birincisi, qəlb Allaha etimad etməlidir. Bəli, sən qəlbin ilə Allaha etimad etməlisən, təvəkkül etməlisən. Yalnız ona. Çünki hər şey onun əlindədir. Hər şey verən odur. Ruzi onun əlindədir. Rububiyyə sahib odur. Yaradan, öldürən, dirildən, yağış yağdıran, neymət verən, hər bir şey onun əlindədir, o eləyir. Onun izni olmasa heç nə olmur. Ona görə sən gərək təvəkkül edəsən ona. O haqq edib ki, sən gərək qorxasan ondan. O haqq edib ki, sən gərək sevəsən onu. O haqq edib ki, sən hər şey ona aid edəsən. Allah subhanahu və teala. Qəlbin eytimadıdır bu. Bütün işləri yerinə qoyan odur. Bütün işləri idarə edən odur. Sən gərək eytimad edəsən. Ona bu qəlbin eytimadıdır yəni. Sən təvəkkül etməlisən Allaha. Allahın adlarından biri vakildir. Vakil. Bütün işlər ona həvalə edilir. Sən həvalə etməlisən. Bu qəlbdə olandır, amin. Bu birincisidir. Qəlb. Ona görə alimlər deyirlər ki, insanın qəlbinin Allaha eytimad etməsi üçün, yəni bu tərəfi, təvəkkül olması üçün mütləq Allahı tanımalıdır. Sən necə bax, sən necə təvəkkül edəcəksən Allahı tanımırsansa? Kimə həval etmirsən işini? Tanımırsan Allahı. Allahı nə qədər çox tanıyacaqsan, biləcəksən,
adlarını, sifətlərini, feyillərini bir o qədər ona daha çox təvəkkül edə biləcəksən, rahat olacaq sənə. Tanıyırsan ona görə. Tanımadığın halda sən Allaha təvəkkül edə bilməyəcəksən. Sənin təvəkkülün naqis olacaq. Ona görə İbn Teymiyyə rahimehullah deyir ki, 3 sinif insanlar var ki, 3 sinif insan var ki, qövüm. Onlarda təvəkkül ibadəti yoxdur. Yəni onlar təvəkkül edə bilmirlər Allaha. Biri filosoflardır, biri qədərlərdir, biri də cəhmiyyələrdir. Filosoflar nəyə görə, Ramin? Filosoflar, onlar eytiqad edirlər ki, onlara görə Allah xırda işləri bilmir. O cüz işlər var, xırda. Allahın ondan xəbəri yoxdur. Ümumə belə Allah bilir nə var, nə yox. Amma belə cüzi xırdalıqları Allah bilmir. Bunlar Allaha təvəkkül edə bilərlər. Təvəkkül mümkün deyil. Ona görə təvəkkül edə bilmirlər Allaha. Bunlarda yoxdur, bu ibadət yoxdur. Qədərlər. Qədərlər Allah barəsində nədir etiqadları? Qədərlər etiqad edirlər ki, Allah subhanahu və teala bir iş olmamışdan qabaq, baş verməmişdən qabaq Allahın ondan xəbəri yox idi. Bilmirdi bu iş baş verəcək. Bu iş baş verəndən sonra Allah bildi ki, hə, bu baş verdi. Məsələn, mən burada gəlib oturub danışmayana kimi, hə? Allah subhanahu və teala bilmirdi ki, mən oturub danışacağım. Mən gəldim, oturdum, danışdım. Allah indi xəbər tutdu. İndi bildi ki, mən danışdım. Bu qədərlərin etiqadıdır. Bunlar təvəkkül edə bilər Allaha. Hara təvəkkül edirsən? Sən Allah barəsində gör nə etiqaddasan. Yəni bunu demək istəyir. Cəhmiyyələrdə, cəhmilər niyə təvəkkül edə bilmirlər? Çünki onlar Allahın sifətlərini isbat etmirlər. Ad və sifətlərini inkar edirlər. Məcazi deyirlər hamısı. Həqiqətdə heç nə yoxdur. Allah xəyaldadır. Sən gəl təvəkkül elə Allaha. Zatı varlıq kimi qəbul edir. Bəli. Nə cabbardır, nə mütəkəbbirdir, nə rabdır, nə xalikdir, nə qadirdir, nə əlimundur. Yoxdur. Sifətlər hamısını inkar edir. Adları hamısını inkar edir. Cəhmiyyələr təvəkkül edə bilmirlər. Ona görə Şeyxülislam İbn Teymiyyə rahimehullah deyir ki, mütləqdir ki, sən Allahı tanıyasan, sonra təvəkkül edəsən. Alimlər də deyirlər ki, Allahı tanımağın miqdarında insanın Rəbbinə olan təvəkkülü artır. Bu birincidir, yəni, qəlbdən etimaddır. İkincisi səbəbdir. Səbəblərdən götürməkdir, mütləqdir bu. Hər kim səbəblərdən götürməyib, desə ki, mən Allaha təvəkkül edirəm, birinci yerindədir, qəlbin etimadı, hesab etsək doğrudan yerindədir. Biz deyirik ki, sənin təvəkkülün təvəkkül deyil. Bu təvəkkül tələb olunmur səndən. Bu təvəkkül yoxdur, bu təvəkkül batildir. Çünki təvəkkül edənlərin böyüyü, ən böyüyü. Bizim Peyğəmbər Muhammed İbn Abdullah sallallahu aleyhi və səlləm idi. Bax gör, necə təvəkkül edirdi. Qardaşım, Uhud döyüşündə çıxanda zirək götmüşdü özündən. Dəyməsin. Deyə bilməzdi, qəlbimdə etimadım var, mənə toxunmayacaq, Allah qoruyacaq məni, filan, bu kim deyə bilərdi də. Xəndəydə, həmsinin Bədirdə, həmsinin səfərə gedəndə azüqə götürürdü özündən Peyğəmbər sallallahu aleyhi və sələm azacaq, acıyacaq, yemək filan səbəblərdən dəvəsi, mini deyə bilərdi də. Yəni, bunlar nəyə lazımdır ki, mən Muhammed, məni kimi Allah etimad edən yoxdur, yəni qəlbin bağlı olan yoxdur, deyə bilərdi, lakin bununla yanaşı götürdüsə, biz deyirik ki, sənin belə fikirləşməyin batildir, yəni. Sən özü təmizə çıxarda bilmərsən. Allah subhanəhu və teala hər bir şey üçün buna çatmaq, sənin buna çatmaq üçün, onun buna çatması üçün, bunu hər bir şey üçün səbəblər qoyub. Və bu Allahın hikmətidir. Gələk səbəblərdən götürəsən. Ona görə alimlər deyirlər ki, insanın qəlbində təvəkkül ayaq üstündə dayanır iki şeylə, qəlbin etimadı və səbəblərdən götürmək. Biri daxillə bağlıdır qəlbinə, biri zahirin bağlıdır. Lakin burada bir məqam var, təmbəh ediləsi məqam budur ki, bu səbəblərlə bağlıdır Azər. Sən səbəbi götürəndə də götürdün səbəb.
Lakin baxmayaraq səbəbdən götürdün, yapışdın, bununla yanaşı yenə də qəlbin Allaha bağlı olmalıdır. Yenə də etimad Allaha olmalıdır. Səbəbə elə səbəb kimi də baxmalısan. Nə deməkdir? Belə insanlar var ki, onlar fikirləşirlər ki, Azər, qardaşım, Allah subhanahu və teala hər bir şey üçün səbəb qoymuyub, deyir, bəli qoyub. Sən yeri sulamalısan ki, bitsin. Düzdür? Suladım. Səbəb gəldi. Variant yoxdur, çıxmalıdır. Səbəb gəldi, səbəb yerini tapdı. Övlad olmaq üçün, övladın olması üçün nə olmalıdır? İzdivac, yaxınlıq, düzdür? Qardaşım, evlən, yaxınlıq elə övlad və salam, budur da səbəb. Övladın olması üçün budur səbəb. Bir qrup insanlar bu səbəblə bağlı alimə tənbih ediblər. Sən, müsəlman həqiqi, səbəbi götürəndən sonra da yenə də qəlbi Allahadır. Buna mücərrəd elə səbəb kimi də baxıb. Nədir səbəb? Gələ də bilər, gəlməyə də bilər. Götürdüm. Qəlbim yenə Allahdadır. Yenə eytimadım onadır. Yenə təvəkkülüm onadır. Yenə ona həval eləmişəm. Yox, birdən Allah istəsə, səbəb baxmayaraq yerini tapıb yenə hasil olmayacaq. Ola bilər yoxsa yox? Ola bilər, nə qədər sulayarsan, çıxmır. Səbəb gəlib yoxdur. Evlənmirsən, 10 ildir uşaq yoxdur yəni. Dərman. Başın ağrıyır, düzdür? Bir dərman atdın. Səbəbdir də, qardaşımı götürə bilərsən, qanuni səbəbdir. Götürdün. Bu dərmanı götürdün əlbə. Su ilə içirsən, necə baxırsan buna? Variant yoxdur, budur. Yəni, atdım şafa gələcək. Yoxsa səbəbdir, atıram qəlbim, yenə deyirəm ki, şafanı verən odur. Yəni, bunu səbəb kimi saxladım, şafanı verən Allahdır. Bu səbəblə bağlı etiqadımızdır, yəni. Yəni, səbəblərlə bağlı da əhlüsünlə etiqadı var, yəni. Səbəbi elə səbəb kimi saxlamaq lazımdır. Yəni, səbəbə müstəqil olaraq baxmaq olma təsir kimi. Aydın oldu Azər. Təsir kimi, zatı olaraq səbəbin özü təsir kimi baxmaq, biz deyirik, bu olmaz yəni. Çünki tutandan sonra da, gələndən sonra, götürəndən sonra da qəlbi insanı Allahda olmalıdır. İnsan, Azər, təvəkkül mövzusu çox dəqiq mövzudur və çox əzəmətli mövzudur, vallahi. O, qardaşlar ki, deyir, səbəblər lazım deyil, filan, Allah təvəkkül. Biz deyirik ki, necə izah elədim, batildir bu. Çünki əlimizdə hədis var, açıq aydın. O hədis açıq aydın şəkildə dəlalət edir ki, məsələn, hədisdə Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, لَوْ أَنَّكُمْ تَتَوَكَّلُونَ عَلَى اللَّهِ حَقَّ تَوَكُّلِهِ لَرَزَقَكُمْ كَمَا يَرْزُقُ الطَّيْرِ. Əgər siz Allaha haqqına təvəkkül etsəydiniz, sizi quşu yedirdiyi kimi sizi də yedirdərdi. Quş neynir? يَغْدُ خِمَاسًا وَطَرُوهُ بِطَانًا. Yuvasından ac çıxır, tok qayıdır. Neynir? Çıxır. Yem dalınca çıxdı, tok qayıtdı. Çıxdı, sən də çıx evdən. Səbəb, əhsən. Bu hədis azərə açıq aydın dəlalət edir ki, səbəbdən tutmaq vacibdir. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir. Və özü də təvəkkül edənlərin başçısıydı. Ondan o yana heç kim deyə bilməz ki, mən Muhammeddən çox təvəkkül etmişəm sallallahu aleyhi və səlləm. Edənəm Allaha, yoxdur. Özü də səbəblərdən tuturdu. Təvəkkül. İnsanın qəlbində olan bu əməl, qəlb əməlidir, dəramin, hə? Bu ibadətdir yoxsa yox? İbadətdir. Niyə? Çünki Allah əmr edib, təvəkkül edin Allaha. Allahın əmr etdiyi şeylər ibadətdir. Və təvəkkül ibadətdirsə, bu ibadəti Allahdan başqasına sərf etmək də şirk olur. Söhbət yoxdur da, bu da düzdür. Şirk olur. Necə ki, sən digər ibadətləri, bir şey ki, bilindi, bu ibadətdir, bilindi, qardaş, bildi, hamımız oturanlar ittifaq elədiyi bu ibadətdir. Namaz ibadətdir, ibadətdir də. Və salam, ittifaqdır, ittifaqdır. Başqasına namaz qılmaq nə olur? Şirk. Bu ibadəti kimin haqqı çatırdı? Allahın başqasına haqqı çatmır ki, ibadət olunmağa. Yox, deməli, bunu başqasına versən, müşrik olursan, şərik qoşursan Allaha və bütün ibadətlər belədir. Bəs edər ki, bir əməlin ibadət olmağı üzə çıxsın. Ondan sonra, bax, Allaha sərf edirsə, müvahiddir. Başqasına sərf edirsə, müşrikdir. Baxırıq, biz deyirik,
Təvəkkül ibadətdir. Rəşad qardaş, təvəkkül niyə ibadətdir ki? Necə sübut edə bilərsən? Biz deyirik ki, Allah təvəkkül edənləri sevir yoxsa yox? İnnallaha yuhibbul mutevakkilin. Allahın sevdiyi və razı qaldığı əməl. Allah razı qalır bəndəsi ona təvəkkül edəndə. Razı qalır. Quranda əmr edib. Fətəvəkkəl aləllah. Allaha təvəkkül et. Deməli, təvəkkül hamımız ittifaq etdik, ibadətdir. Qardaşım, bu qəlb əməlini başqasına sərf etsən, biraz ayırsan ora, müşriksən. Biri soruşa bilər ki, Rəşad qardaş, bu qəlb əməlini, təvəkkül başqasına necə sərf eləmək olur ki? İndi namazı bildik də indi başqasına. Yaxud məsələn duanı. Duadır da, sən dua ibadətdə Allaha çağırmalısan. Başqasını çağırdın. Hə. Müşrik. Nə bilər, hamısı ümumi hökm da. Biz bu, təbii ki, yəni şək yoxdur ki, biz burada ümumi hökmə danışırıq. Məsələ, o məsələ deyil yəni. Ümumi hökmü deyirik. Duanı bildik. Allah edilməli, başqasını etdin. Şərik qoşsun Allaha. Təvəkküldə necə olur ki? Təvəkküldə də olur. Qorxuda da olur. Sevgidə də olur. Qəlbə əməllərdə düz nazər, təvəkküldə də olur. Yadda saxlayın. İnsan təvəkküldə şirkə düşür üç cür. Üç cür insan təvəkküldə şirkə düşür. Birincisi, ölülərə təvəkkül edəndə. Qəbirdə yatıb, ölüb, meyyit, salihin, İmam Hüseyin necə təvəkkül edir ki? Bu adətən qubulilərdə olur. Gəlir yanına bir ya imam, vəziyyət pisdir, sıxıntılar, səndən başqa gedəcək yerim yoxdur. Bağlayır qəlbini onu, təvəkkül edir ona. Yəni eləsə bu eləyəcək. Ehtimadım sənədir yəni. Vallahi belə insanlar var ki, məşhədlərə gedirlər, məşhədlərə. Sözləri var, YouTube-da doludur yəni. Vallahi deyirəm, əxi, mən deyim siz deyin yəni. Gedirlər, elə formada yalvarır ki. Yəni, mən ehtimadımı, o qəlbimdə olan ehtimad var. Həvalə etdim sənə, çıxdım gəldim evimə. Təvəkkül etdim sənə. Bu birinci forması, ölülərə. İkincisi qeybdə olana. Sağdır. Qardaşım başqa yerdədir. Bilirəm ki, eşidəcək, yəni eşidir. Agahdır halımdan. Mən buradayım, sən orada, düzdür. Vəssalam deyirəm sənə. Qeybdə olana bağlayırsan, işi və həvalə edirsən. Bu ikinci formasıdır. Üçüncüsü yanındadır. Amma o şey işi ki, ona təvəkkül edirsən, ehtimad edirsən də ona, ona Allahdan başqa heç kim qadir deyil. Mən deyirəm ki, bu qadirdir, bunu elədim mən. Müşriksən bu mövzuda yəni. Bu üçüncü başa düşdün Azər. Yəni o şeyə ki, Allahdan başqa heç kim qadir deyil, orada insana yanında olanı təvəkkül elədin. Bu təvəkküldə, bu adətən təvəkküldə şirk, xüsusən birinci növündə, bu quburilərdə daha çox yayılıb. Yəni insanlar var ki, Ramin, onların işi gücü qəbirdir. Qardaşım, nə vaxt danışırsan deyir, filan kəsin qəbrindən gəlirəm, ziyarətdən gəlirəm. Nə vaxt tanışırsan, filan məşhəddə idim. Həftədə bir məşhəddər yəni. Hansısa məşhəddəri ziyarət edir. Qəbir. Başqa nəyə gedirsən ki ora? Qəbirlərdir də hamısı. Filan imamın qəbiri, filan imamın qəbiri. Nə bilim, nə. Orada, nə edirsən ki orada? Nəyin var ehtiyacım danışıram orada. Yəni, bu quburilərdədir yəni. Sufilərdir, quburilərdir, bu rafsilər. Bunlar da məşhurdur bu yəni. Qəbirə tapınanlardır yəni. Qardaş gedir nəzir deyir orada deyir. Qurban kəsir, o da var. Qurban kəsmir ki, aparıb orada kəsir, vallahi. Yarhamukallah. Nəzir də deyir. Yeri gəlində tavaf da eləyir biraz. Tavaf eləyir, gəlir. Vallahi, axı, hə. Yəni, sən ölüsün də hamısını. Niyə? Yəni, vəziyyətim, halım bundan asıldı. Yəni, qaydaza meyvə işim düzəlsin. Məktub zat da göndərirlər. Yəni, filan kəsində işim düzəlsin zat. Bir abırçılıq yəni. Bu təvəkkül verilib Allahdan başqasına yəni. Ona görə təvəkkül ibadətdir, əzəmətli böyük ibadətdir. İnsan bununla Allaha yaxınlaşır. Muvahhid Allahdan başqasına təvəkkül etməməlidir. Yəni, vəssalam qardaşım. Mən belə başa düşürəm, biraz əlavə danışdım, amma sualın cavabı inşallah ki, aydın oldu yəni. O qardaşlar yəni düzgün etiqadda deyirlər yəni.